Azərbaycanda qida təhlükəsizliyinin təmin edilməsinə dair qanun layihəsi hazırlanıb və sənəd yaxın zamanlarda Milli Məclisə təqdim olunacaq. Bu barədə Azərbaycanda qida təhlükəsizliyinin təmin edilməsinə dair 2019-2025-ci illər üçün dövlət proqramının 2020-ci il üzrə nəticələri ilə bağlı monitoring və qiymətləndirmə hesabatına dair keçirilən mətbuat konfransında səsləndirilib. Bundan başqa bildirilib ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən sərhəd zonalarda qida təhlükəsizliyinə nəzarət məntəqələrinin yaradılması istiqamətində işlər aparılır. Bu əmrləri də yeni qaydalara uyğun İç sərhəd keçid məntəqəsinin belə bir qida təhlükəsizliyi idxal olunan və ixrac olunan məhsullara nəzarət məntəqəsinin Qazax ərazisinə, yəni Gürcüstanla sərhəddə yaradılması işlərinə başlanılıbdır. Eyni zamanda oxşar işlərin və digər sərhəd keçid məntəqələrinə yaxın ərazilərdə də oxşar infrastrukturun yaradılması istiqamətində dövlət investisiya proqramında nəzərdə tutulan tədbirlərin icrası həyata keçirilir.